İştirakçıların hər birinə öz minnətdarlığımı bildirmək istəyirəm. Çıxış edənlərə xüsusi minnətdarlıq. Bugün burada eşitdiklərimiz çox önəmli mesajlar eşitdik. Və bu mesajların bəziləri biraz başqa cür anlaşılmasın. Çünki ətrafda gedən proseslərə nəzarət eləsək, mən şəxsən deyirəm şükür bugünkü günümüzə. Bunu yaddan çıxartmayaq heç zaman. Biz ayrıca bir adada yaşamırıq. Azərbaycan dövlət olaraq, iqtisadiyyat olaraq bütün dünyaya bağlı bir ölkədir, iqtisadiyyatdır. Və dünyada gedən proseslərdən qıraqda durmaq mümkün deyil, qorunmaq mümkün deyil. Qoruna bildiyimiz qədər qoruna bildik. Ancaq ətrafdakı iqtisadiyyatlar, Azərbaycan iqtisadiyyatından qat-qat güclü, böyük olan iqtisadiyyatlar çökürsə də, əlbəttə ki, bunun Azərbaycana təsiri olacaqdır. Və ən önəmlisi bu şəraitdə mənim fikrimcə cəsarətli olmaq, inamlı olmaq, önəmlisi budur. Cəsarəti olan, inamı olan adam, şirkət, qurum, dövlət qalib gələr. Gözəl bəy dediyi kimi, təbiətdə olduğu kimi həyatda da enişi də var, yoxuşu da var, qalxışı da var. Hazır olmaq lazımdır. Bunu təcrübə olaraq qavramaq lazımdır və yeni yollar, yeni imkanlar axtarmaq lazımdır. Önəmli məsələlərdən birini qaldırdı Gözəl bəy. Misal üçün, kənd təsərrüfatında su problemi. Doğrudan da problemdir. Və amma o bir tərəfdən də dövlət də bu sahədə gördüyü işlərə də qiymət vermək lazımdır. Əgər baxsaq, son illərdə nə qədər kiçik çaylarda su elektrik stansiyaları, su bəndləri, su ambarları yaranıbdır. Son illərdə bir baxın, görün, Vayxırdan başlayaraq, elə bir il bundan öncə, Arpa çay 1, Arpa çay 2, Qusarda, İsmayıllıda, Şəmkirdə bu yaxından, 140 milyon, 170 milyon su ildə 2-3 həftə içində yazda bir də payızda şırraşır axıb gedirdi kürə. Oradan da Xəzər dənizinə. Bugün Şəmkir çayında o tikilən su ambarı, onun yanında tikilən elektrik stansiyası. Aşağısı bir 70-80 min hektar torpağın suvarılmasına imkan yaradacaqdır. Taxta körpü. Yəni Azərbaycanda bu siyasət, bu problemi başa düşürük. Siyasət var, istiqamət var, işlər gedir. Ancaq yadımızdan çıxartmayaq. Mənim bir gözəl dostum dediyi kimi, özünüzü qop-qoca Türkiyə ilə müqayisə etməyin. Min il tarixi olan bir dövlət, 20 neçə il tarixi olan bir dövlət Azərbaycan. Bu illərdə gördüyümüz işlərə də qiymət verməliyik. Böyük işlər görülübdür. Əlbəttə ki, qabağımızda, önümüzdə bundan da böyük işlər var. Ancaq gördüyümüz işlərin də dəyərini bilməliyik, bunlara qiymət verməliyik. Bunlardan da nəticə çıxardıb irəli addımlar atmalıyıq. Və birinci növbədə, nəticə birinci növbədə insandır. İnsan kapitalı, insanın dəyəri. İnnovativ inkişaf, elmi tədqiqat işlərinin dəstəklənməsi, inkişafı, yeni texnologiyaların yaradılması və tətbiqi. Bu sahədə görülən işlər texnoparklardır, başqa işlərdir. Bunlar hamısının məqsədi ondan ibarətdir ki, ən böyük kapitalımız olan insan kapitalını daha düzgün, daha səmərəli ölkənin, millətin inkişafı üçün istifadə etmək. Hər birinizə öz minnətdarlığımı bildirirəm. İştirak etdiyinizə görə, səmimi və dəyərli çıxışlarınıza görə və Gözəl bəy də, Göksəl bəy də, siz də çox dəyərli çıxışlarınıza görə öz minnətdarlığımı bildirirəm və xüsusən də o səmimi qəlbdən gələn sözlərə görə minnətdarlığımı bildirirəm. Çünki çıxış edənlərin hər birisi Azərbaycanlı kimi çıxış elədi. Milləti üçün, vətəni üçün, dövləti üçün canı yanan bir insan kimi və bu millətin, bu dövlətin,
uğurlarını görərək yeni uğurlara nail olmaq üçün nələr etməliyik? Bu fikirlərinizə görə də öz minnətdarlığımı bildirirəm. Sizə də dözümlü olduğunuza görə, bizi dinlədiyinizə görə minnətdarlığımı bildirirəm. Uğurlar olsun. Allah köməyiniz olsun. Sağ olun.